Rusiyanın Ukrayna ilə sərhəd ərazilərinə növbəti hava hücumları olub. Gecə ərzində Ukrayna məxsus 4 pilotsuz uçuş aparatı Belqrad, 3-ü isə Kursk vilayəti üzərində zərərsizləşdirilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Kurskda dronlardan biri atom elektrik stansiyası yaxınlığında vurulub. Hüquq mühafizə orqanlarından bildirilib ki, pilotsuz uçuş aparatının qalıqları stansiyanın nüvə yanacağı anbarı yaxınlığında aşkarlanıb.